وَاَنَّ الْمَسَاجِدَ لِلّٰهِ فَلَا تَدْعُوا مَعَ اللّٰهِ اَحَدًا Bismillahirrahmanirrahim. Elhamdülillahi vahde ve salatu ve selamu ala men la nebiyye ba'da emma ba'd. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Elhamdülillah. Allah kardeşimizin süfresine bereket versin. Kurban kesip Allah kabul eylesin. Elhamdülillah. Yani en azametli meselelerden hansı ki her bir mümine lazımdır. Bunu yattan çıkartmamalıdır. Ve en büyük ibadetlerden biridir. Ve müminin hem kalkanıdır, hem manevi silahıdır. O da Allah subhanahu teala'ya dua etmeyi. Peygamber sallallahu aleyhi ve sellem dua barədə buyurur ki, dua ibadətdir. Dua ibadətdir. Allah subhanahu teala buyurur ki, Udu'uni estecib lekum. El-əyə. Mənə dua eləyin. Yəni, məndən istəyin. Mən də sizin dualarınızı qəbul edim. Ve dua müminin silahıdır. Ve en rahatçılığıdır hemçinin. Ve dua gücü hemçinin ne de görsənir. Dua qədəri değişir. Düzdür. O da qədərdəndir. Qədərin xaricində heç nə yoxdur. Heç nə çıxmır. Allah subhanahu teala buyuruyor ki, inne kulle şeyin halaknahu bi kadar. Allah subhanahu teala buyuruyor ki, Allahu haliku kulli şey. Vesair. Qədər barədə ayələr çoxdur. Və lakin dua özü də qədərdəndir. Lakin təsirləyir qədərin dəyişilməyinə. Ona görə mümin belə fürsətdən özünü məhrum eləməsin. Duanın yerləri var. Hansı ki, o vaxtı pərdə götürülür hətta. Necə gəlib bəzi hədislərdə. Valideynin övladı üçün dua eləmək. Və ya məzlumun duası. Kimə zülm olunur. Və həmçinin namazda edilən dua, azan iqamənin arasında edilən dua. Hətta təbiyyətdə görürsən, bəzi dəyişikliklər olanda o vaxtı dua. Yağış yağında, qar yağında. Gecə vaxtı. Hətta ibadətlərdə, oruç tutanda, iftara yaxın, suhurda, çoxdur. Lakin müsəlman nəyə fikir verməlidir ən birinci? Birinci çalışmalıdır. Dua da ibadət olduğunu görə xüsusən duada şirk olmamalıdır. Çünki bizim dinimiz başqa dinlərdən ən böyük seçilən amili nədir? Tövhid. Başqa dinlərdə tövhid yoxdur. Ola bilər ibadət olsun, hansı bir növləri olsun. Amma tövhid yoxdur. Tövhiddə müsəlmanlar seçilir. Düz dindi müsəlmanların arasına da şirk girib. Bunun təbii ki səbəbləri var. Ən böyük səbəblərindən biri savadsızlıq. Ona görə dua eləyəndə bəzi savadsız insanlar görürsən ki, dua eləyirlər. Kimdən seçdiyirlər? Olmaz. Hansısa övliyadan və ya ki, hansısa qəbirdən. Elə var ağacdan istəyir, qaloşdan istəyir. Bu bəladır. Bu nədir? Bu onu göstərir ki, insan nə dərəcədə
İslam'dan savatsızdı. Tevhid elminden savatsızdı. Çalışma lazım ki dua ibadet olduğuna göre orada şirk olmamalı. İsteyirsen sen Allah'tan iste bəsdir. Allah'ım eğer bəs deyirsən, ha? O müşriklər idi. Deyirdiler, təəccüblənirdiler. Peygamber sallallahu aleyhi ve sellem onları deyəndə ki, deyin la ilahe illallah, onlar düzgün başa düşdülər la ilahe illallahını. Onlar başa düşdülər ki, eğer la ilahe illallah deyirsələr, gələ pitləri tərk eləyələr. Düzgün başa düşmüşdülər. Ona göre kabul eləmirdilər. Hətta onlar təəccüblendiler. Necə yani? Bu pirləri qoyub, bu ilahları qoyub, ibadet etdiyimizləri, məbudları, yalnız birinə ibadet edəcək, təəccüblendiler. İndi biz de deyirik, Allah sizi kifayet deyil. Sən gelip, məsələn, o qəbirdən onu istəyirsən, sən Allah işte bəs də qutardı. O kifayet deyil sənə. Elə bilsən ki, o tez kabul edir Allah'tan. Və bəzilər duada nədə səhv edir həmçinin? Tanışlıqla Allah'a yaxınlaşır. Oxşadırlar bir nazirə, hansısa müəssisənin bir başçısına, hətta o misal getirirlər belə. Dəlilləri odur. Çünki Quran şirkə dəlil yoxdur, Quran sünnədə. Sələflərdə şirkə dəlil yoxdur. Nə var hamısı tohiddir. Və deyirlər ki, bax, sən tutaq şansı məhsən müdürünün yanına gedmək istəyirsən. Amma sən gəyib onu deməsən, və ya qoymazlar, və ya lab qoysalar da, sən o tanımır. Və ya gedib düşürsən, sənin sözün belə ki çıxacaq. Mən oranın dostunu tapıram, bir yaxın adamı, ya mavini. Deyirəm, dostum, bir dənə sən ged onu deyinə də tanışdığına. Yəni, Allahı oxşadırlar hansısa bir müdürə. Hakimə. Olmaz belə, olmaz. Səhvdir. Veya duada səhvlər nədir? Veya gəl notu. Veya Allah deyirlər ki, ya Rabbi filankəsin xətrinə yenə tanışdıq. Filankəsin xətrinə mənə bir dənə Mercedes ver. Məsələn. Olmaz elə. Abi bu filan kestərsiz yaşaya bilmirsiniz. Birbaşa deyir də Allah Teala deyir o da o niyə astəcəbiləkum. Siz mənə dua eləyin mən sizə kifayət deyirsən ha. Allah kifayət deyil. Deyir ki, ya Rəbb, filan kəsin xətrinə mənə bağışla. Ya yani onu deməsən Allah Teala səni bağışlamayacaq və ya eşitməyəcək səni. Məhər birbaşa Allah'tan yaxşı çıxınca babudur. Ayı getirirlər, bəs Allah Teala deyir ki, mənə vasitə qoş, vasitənə yaxınlaş. Qaptaq elə il vasilə. Bəli, vasitə var. Biz demirik ki, vasitə yoxdur. Lakin sizin ixtira etdiyiniz vasitələr yox. Şəriət deyən vasitələr. Şəriət nə deyib o vasitələr? Vasitələrdən namaz. Namaz vasitədir. Dua vasitədir. Allah'ın sifətlərlə, isim və sifətlərlə vasitədir. Salih əməllər vasitədir. Aydınlı qardaşlar. Və ya bəziləri duada yenə səhvlərdən, mən əsas problemlərdən danışıram, hansı ki dua eləyəndə insanlar səhv başa düşürlər duanı. Birinci, bir başı istəyirlər ölüdən. Və ya kaloşdan. İkinci, gedib ona deyirlər ki, kaloşa və ya məsələn yatana və ya dağa və ya ağaca deyirlər ki, sən get Allahdan istə. Üçüncü demək ki, ya Rəbbi, filankəsi xətrinə. Filankəsi nə olur? Düzgün deyilər. Sən bir baş üstə deyir. Məyə bəli işləyir, məyə üstə. Gözəli, aydını qoyu, gedirsən şübhəliyə. Və bəzilərdə səhv nə deyirlər duada? Elə bilirlər ki, bəzi dualar
bəzi yerlərdə qəbuldur, özləri ixtira etdiyi. Yəni, Pirqabor deyil, qabaq var idi, Pirqabor içirlər. Oradan gelip zəngiliyirdi. Orada yaxşı tuturdu. Bunlar da elə bilirlər ki, pirdə və hansı qəbrin yanında orada necə deyirlər, siyas yaxşıdır. Xət yaxşıdır. Yoxdur eləşi. Yoxdur. Allah səmadadır. Yəni, hər şeydən, bütün məxluqatından ucada necə özü buyurur Quranda və Peyğəmbər sallallahu aleyhi ve sellem hədislərdə deyir və sələflər ispat ediblər, təsdiq ediblər. Lakin elmi ilə görməyi ilə eşitməyi hər yandadır. Sən burada da dua eləsən. Əsas nədir düz ol? Yeməyin halal olsun, içməyin halal olsun, geyimin halal olsun. İbadətdə ol. Hələ evdə də dua eləsən, əlhamdülillah. Yoxsa sənin içməyin haramdır, haram içirsən, haram geyinirsən, haram yiyirsən. Adam var, heç fikrin donu uzad, əli yiyir ələ, nə gəldi? O içkini içir mundarı. Və gedir pirə. Dua eləyir pirdəki. Bələnçi duası qabuldur. Allah bilir. Olmaz elə. Dua üçün hansı bir yeri yoxdur. Allah səni eşidir. Dua üçün tanışdıq lazım deyil. Və ya kimisə çağırmaq, sonra Allahdan istəmək. Və ya Allah demək ki, o mənə tanışındır və ya onu tanıysan da mənə də bağışla. Və ya birbaşa Allaha qoyub ondan istəmək, o şeylərdə ki, xüsusən Allah qadirdir ona. Ölülərdən istəmək düzgün deyil heç, amma dirilərdən istəmək olar. Biz demirik, aa, yaxşı, biri deyir ki, yaxşı, burada nəsə düşüb, mən demək istəyirəm, vergin anı, deyəmərəm, yox, yox, deyə bilərsən. Məxluqdan istəyə bilərsən nəyisə, o şeylərdə ki, o qadirdir. Deyə bilərsən ki, birinə 5 manat vermərəm, məsələn. Amma o şeylərdə ki, o qadir deyil. Ondan birbaşa istəmək olmaz. Sən hətta səbəblər düzgün tutsun, yenə ehtiqadın bu olmalıdır ki, hər şey Allah-u Teala əlindədir. Xəstələndə səbəb nədir? Pirə yedmək? Yox. Gəyib orada tütü geçirsən, torpağı bütün böyrəkləri daş bağlayır. Səbəb nədir? Düzgün səbəb. Düzgün səbəb odur ki, həkimə yedmək. Lakin hətta həkim dərmanı yazsa belə, sən bilirsən ki, şəfa verən Allahdır, şəfa verən həkim deyil. Hələ ehtiqatda olmalısın. Hər şey Allahla bağlamalısın. Aydındır, qardaşlar. Ona görə dua mühümdir, lakin bunu necə həyata keçirmək, necə istəmək, qaydaları var, ədəbləri var. Təbii ki, biz qısa toxunduq, hətta mövzu uzanmasın. Allah subhanətə Allah bizə eşi faydalardan etsin. Allah taala bizi dində sabit etsin. Allah müsəlmanlara kömək olsun, Allah qardaşlıq süfrəsinə də bərəkət versin. Assalamu aleykum və rahmetullah və bərəkatuhu.